Universitetlərin elmi pedagoji heyəti və tələbələr arasında maraqlı layihə icra olunur. IELTS imtihanı ilə bağlı layihə təhsilin inkişafı fondu. Təhsildə keyfiyyət təminatı agentliyi və British Council-ın birgə işidir. Layihə çərçivəsində IELTS imtihanında iştirak edən, yüksək bal toplayan 300-ə qədər akademik heyət üzvü və tələbənin imtihan ödənişlərini təhsilin inkişafı fondu geri qaytaracaq. Bu addım elmi pedagoji heyətə və tələbələrə ingilis dilini daha yaxşı öyrənməkdə stimul olmaq üçün atılıb. Təhsildə beynəlxalq elmin dili ingilis dilidir. Dünyanın mötəbər universitetlərində təhsil almağı davam etmək üçün həm dövlət proqramı xətti ilə eyni zamanda fərdi şəkildə bu layihənin böyük köməyi olacaqdır.